Xəyalə İsmayılova, cərrah-mama-ginekoloq, Azərbaycan Tibb Universitetinin mamalıq və ginekologiya ixtisası üzrə klinik koordinatoru pilləsində təhsil alıb. Müxtəlif illərdə Rusiya Federasiyasında uşaq ginekologiyası və estetik ginekologiya üzrə ixtisaslaşıb. İxtisası üzrə həm yerli, həmçinin beynəlxalq konfranslarda iştirak edib. Hal-hazırda Midland klinikasında fəaliyyət göstərir. Karbon dioksid lazerlə vaginal cavanlaşma prosedurunu icra edirik. Prosedur cərrahi kəsiksiz, qansız icra olunur.